Cavad Rəcəbov üzünü həmkarlarına tutdu. Təmənna edirəm ki, bu müğənnilər götürüb oxuyan onu bayağılaşdırmasınlar. Müğənnilərin həyatı insanlara nümunə olmalıdırmı? Hər şeyi ideal yaşayan insanlar yoxdur. Mən laf uşaq yaşlarımdan tanımsız. Heç zaman başqa yerdən biz sənətçilər gücələ bilmərik. Məndən soruş. Həkim məsləhəti. Xəstələrdə gətirir, mənfi təsirlər göstərir. Bu dəqiqə pintilikdən əmələ gələn xəstəlik daha çoxdur. Sayqə ilə bu şənbə saat 17-də.